Azərbaycan, ana yurdum, əziz doğma, diyarımsan, adınla mən qürur duydum, mənim sınmaz vüqarımsan, Azərbaycan, ana yurdum. Çox şad oldum sizləri bu qədər görməyimə. Biz istəyirik ki, sizə qayğı verək. Hər birinizin yanınızda olar, hər birinizin arxanızda olar. Gələcəyinizə söz deyəcəyiniz, onun yerində həll edəyək. İstədiyimiz ayın 9-u hər birinizin səs verməyə gözləyirik. İnşallah gələrsiniz, ürəyinizin istədiyi namizədə səs verərsiniz. Siz bu seçkilərdə bir bərdəlinizi seçirsiniz. Elə bilin ki, bir bacınızı seçirsiniz. Bu sizə bacı olacaq, ana olacaq. Gedəndə qapısını döyə biləcəksiniz. Telefonuna zəng edəndə telefonunuzu açacaq. Çünki biləcək ki, onun yerliləri ona zəng edir. Ən azından bu rayonda olacaq. Bu rayonda sizinlə üz-üzə gələcək. Sizdən kənarda olmayacaq. Bu sizin üçün bir şansdır. İstəyirəm ki, 9 fevralda saat 8:00-dan gəlin məntəqələrə, ən doğru namizədə səs verin. Mən bir bərdəli kimi sizə bildirirəm ki, elə ən doğru namizəd Xəyalə xanımdır. Yəni, bir millət vəkilinə nə lazımdır? Hüquqları bilmək. Təbii ki, sizin hüquqlarınızı müdafiə eləmək üçün sizin seçdiyiniz millət vəkili təbii ki, özü hüquqları bilməlidir. Hansı tələbləri qoymalıdır, parlamentdən nəyi səsləndirməlidirsə, ilk növbədə özü bilməlidir ki, onu və sizin hüquqlarınızı müdafiə elə bilsin. Biz sizə inanırıq və 13-də ayın 9-da mütləq seçkilərə gələcəyik və sizə səs verəcəyik. Və buradan üzümü tutub Nəcəf Qulu bəyəli, Kərim bəyəli cəmaatın hər birinə deyirəm ki, səsimizi məhz özümüzünkünə, Xəyalə xanıma verin ki, səsi günü sözümüzü deyə biləcək bir insan tapaq. Yeni fikirli insanlar, gənclərimiz olsun ki, o gənclər birbaşa xalqa xidmət etsin, xalqa qulluq etsin. Bax, biz cənab prezidentin istəyini yerinə yetirəcəyik və cənab prezidentin sözü yerinə yetirmək yerdə olan bütün məmurların vəzifə borcudur ki, mən belə başa düşürəm ki, Bərdədə də bu dəfə bütün Azərbaycanımızın digər rayonlarında, şəhərlərində olduğu kimi seçkilərimiz şəffaf və sağlam keçəcək. Ona görə tam arxayınlıqla, ailə üzvlərinizlə, qohumlarınızla bərabər seçkilərə gəlin. Sınmaz, vüqarımsan.